Orta təhsil müəssisələrində şiddət xəbərləri gəlməkdə davam edir. Bu dəfə Bakının Binəqədi rayonunda orta məktəbdə şagirdə qarşı şiddət hadisəsi baş verib. Bakının Binəqədi rayonunda orta məktəbdə şagirdə qarşı şiddət hadisəsi baş verib. Belə ki, 30 saylı orta məktəbin Mehman adlı hərbi hazırlıq müəllimi şagirdlərlə vəhşicəsinə hərəkətlər edir. Müəllim şagirdləri döyür və təhqir edir. Məktəbin 11-ci sinif şagirdlərindən biri müəllimin hərəkətlərini videoya çəkib. Videodan da göründüyü kimi müəllim uşağın ağzına, başına və bədəninin müxtəlif hissələrinə zərbələr endirir. Məsələ ilə əlaqədar Bakı şəhəri üzrə təhsil idarəsinin ictimaiyyətlə əlaqələr sektorunun müdiri Bəşarət Məmmədov bildirib ki, şikayətlə bağlı araşdırma aparılacaq. Sonra birləşdirin. Sonra birləşdirin. Saymısa, mehmo məlum saymısa, mehmo məlum saymısa.